hal-hazırda məktəblər bağlıdır və televiziyalar vasitəsilə distans tərsilə keçirilir. Sizcə bu təhsil effektlidir mi? Uşaqlarımız televiziya vasitəsilə hansı bilikləri yiyələnə bilərlər? Əlbəttə, əgər diqqətlə baxsalar, valideynlərin nəzarət altında, məncə müsbət bir fikirdir, yaxşı fikirdir. Yəni, siz özünüz baxırsınızmı valideyn olaraq? Biz məktəbə gedərdim mən oğlum, inşallah birinci gündən baxacaq, məlumat veriblər. Düzü deyim ki, mən o verilişlərə baxmamışam. Amma eşitdiyimə görə hələ bir veriliş gedir və çox da insanlar razı qalırlar. Yəni eşitdiyimə görə. Yəni özüm şəxsən deyim ki, görmüşəm o verilişi, görməmişəm, amma inandığım bir insan o gün dedi, çox gözəl televiziya ilə deməli dərslər keçir uşaqlara, çox maraqlı, çox yadda qalan. Niyə elənmirsən? Ola bilər. Baxır mı uşaqlar evdə? Baxır bəli. Razısınızmı? Razıyam. Neynəmək olar ki? Valla biz hələ baxmamışıq. Televiziyaya indi belə baxarıq. Xəbərimiz yoxdur. İndi televizor, indi baxarlar. Eşitmişdinizmi? Bəli. Nə bilim, öyrənə bilərlər ya yox. Belə də baxarıq görək nədir uşaqlara. Ondan sonra özləri kitabdan məşğul olsalar, yaxşı olar. Məncə yox. Çətindir, mümkün deyil. Dərsdə gücünən oturduruq bu uşaqları. Onlar televiziya qabağında otura bilərlərmi? Çətin məsələdir. Bənədir, məktəbdən yaxşıdır. Məktəbdə riyaziyyat müəllimi keçmirdi, yanıma şeyə gəl, hazırlığa. Azərbaycan dili keçmir, əsas buraxılış imtihanları. Belə lap yaxşı, uşaqlar xəstələnməz, həm geri vaxtlarını keçirməz, həm yalandan nəyə gedirdilər ki, mən nə qədər şikayət edəmişəm təhsil nazirliyinə ki, müəllimə sinif rəhbəri riyaziyyat dərsi keçmir. Azərbaycan dili keçmir, ingilis dili keçmir. Gəl yanıma hazırlan. Mən kasıb adamam, hardan alım? 3 dənə uşağa, bir dənə ərimin çörəyinə baxıram, hardan alım? Onda uşaqlarım oxuyandır da, böyük qızım da, valla, kollecdə oxuyur. Onların əlindən mən buraxılış imtihanı çox bal topladı. Kolleci yazdım, pulsuz oxuyur, pulsuzda oxuyur. Yəni, adam o qədər bura yığırlar biz. Elə bu distat təhsil af əladım. Prosto vaxt az verirlər. Bir az azca əsas fənlərə vaxtı çox ayırsalar. Məsələn, mənim uşaqlarım 8-də oxuyur. Məsələn, buraxılış imtihanlarına yaxın olan 8-dir, 9-dur. Bunlara bir az vaxt çox olsa, əli olar. Bu hərə öz fikrini söyləyir. Bunlar elə gəlir ki, bəl. Mən məncə yox. Rus sektoru, yəni Rus sektoru yoxdur. Yoxdur. Mən də ki, idmana görə oxumur. Qızım televizora baxıb, mədəniyyət proqramından verirlər. Baxır, ondan öyrənir. Mənim üçün çox xoşdur. Amma məktəb olmağı daha xoşdur. Ancaq heyf ki, bağlanıbdır. Müəyyən səbəblərə görə. Xeyr. Xeyr. Ne televiziyada necə məşğul olacaq? Müəllim yanında olmalıdır. Dərsi verməlidir. Uşaqlar televiziya vasitəsilə dərslərinə hazır ola bilərmi? İnşallah. Mən evdə məşğul oluram. Başqalarını deyə bilmərəm.